Salam, hər vaxtınız xeyir. Deməli, bu günləri bir yoldaşla oturub söhbət edirəm. Yəni, həmişəki kimi elə hər il eyni iradları mənə tuturlar ki, niyə hər şeyi paylaşırsan? Sənin paylaşdıqlarınla cəmaat milyon qazanır, sən hələ də olduğun yerdə sayırsan. Demək olar ki, hər ildə yeni adamlar çıxır və mənə eyni şeyləri irad tutur. Birincisi mən deyim ki, vallah mən geridə deyiləm, elə həmişə irəlidəyəm. Sadəcə mənim milyonum da olsa, həmin yerdə olacam, həmin xasiyyətdə olacam. Sizin nəzərinizdə irəli getməyi, hər il maşınımı dəyişmək görürsünüz. Yəni, əmin ola bilərsiniz ki, məni köhnə maşında hər yerə rahat şəkildə aparır. Bundan başqa, bəzən acı dil deyirlər mənə, nə bilim, cürbəcür sözlər deyirlər. Nə qədər acı dil görünsəm də, mən hər kəslə dost niyyətli adamım. Həqiqətləri işıqlandırmaq kənardan acı dillik kimi görsənə bilər. Düşünən adamlar reallığı görür. Düşünməyənlər məni acı dil görür, görsün. İkincisi, dosyanlı olmağımdan da istifadə edən yoldaşlar çoxdur. Elə məsələn, bayaqlarda elə mənə irad tutan yoldaşlardan biri. Hamı bilir ki, mən heç kimə nisiyə satışım yoxdur. Konkret nisiyə olmur bizdə. İllərdir bunu hamı bilir. Ancaq dost edişlərim, dost bildiklərimə nisiyə al verin baş tutur. Adlarını çəkmirəm. Məsələn, Neftçalada birinə dost dedim. 40 mindən baha başa gəldi mənə. 4 ildir telefonumla da, telefonla da olsa əlaqə saxlayamıram. Yəni, konkret adam yoxdur kimi bir şey. Şəmkirdə birinə dost dedim, 25 minə başa gəldi. Gəncədə bir neçəsinə dost dedim, 80 mindən yuxarı başa gəldi mənə. Sabirabadda 25 min. Bərdədə 5 dostum var, 120 mindən baha başa gəlib mənə. Cəllabadda 60 min, Beyləqanda 30 min, Ağcabəddə 15 min və s. Ən son Özbəkistanda birinə dost dedim, 250 minə başa gəldi mənə. Yəni, mən yenə də bu insanlara dost deyirəm. İmam Əlinin bir sözü var, sən pisliyindən bezimsən, mən yaxşılığımdan niyə bezim ki? Yəni, demək istədiyim odur ki, yerində sayırsan deyən dostlarıma demək istəyirəm ki, mən yerimdə saymıram. Sadəcə dostlar sağ olsun. Dostlar belə istəyir. Heç birindən də incimirəm. Allah işlərini düzəltsin. Allah imkanlarını düzəltsin. Məsələ ondadır ki, bu dost dediklərimi eşidirəm ki, haqqımda artıq əsli danışırlar. Yəni, adama əsəb verən budur. Beləcə çıxış hazırlamaq adama ləzzət eləmir. Yəni, sırf belə şeylərin zübatından çıxış eləyirəm ki, yəni həmin adamlar heç olmaya başa düşsünlər ki, birinci borcu qaytarmaq lazımdır. Sonra adamın arxasıca danışmaq lazımdır. Yəni, danışın, mən halal edirəm sizə. Sizi vicdanınıza bıraxıram. Mən sizi ifşa edəsi də deyiləm. O əqidədə də mənə görə deyil də, yəni. Durub kiminsə adını çəkəsi də deyiləm. Allaha min şükür olsun, 30-dan artıq işçini ayaqda tuta bilirəm. İş dizib qoşa bilirəm. Allah onların əmək haqqlarını verməyə mən nəsib eləyir. Mən qazancdayam, zərərdə yox. Yəni, mən yenə də deyim ki, o yerində sayan insanlar ki var, mənə deyirlər yerində sayırsan. Gəl bir gün mənim yerimdə say, bir ay. Bir ay mənim yerimdə say, görüm sən saya bilirsən mənim yerimdə. Qaldı ki, elmi praktiki paylaşımlarımıza niyə pulsuz paylaşımlar edirəm? Niyə hər yerdə pulsuz xidmətlər edirəm? Mənə hər şeyi satmağa bacarıram, amma elmi sata bilmirəm. Fermerlərin 80%-dən yuxarısı yanlış adamların əlində avaradır. Ölkənin həqiqi və riyazi aqronomluğa ehtiyacı var. Bugün əksər aqronomlar elmi ortaya qoymur. Biri hansısa Avropa ölkəsində fotolar çəkdirməklə könüllər oxşamağa istəyir. Bir digəri hansısa xarici aqronomu aftafa tutmağı ilə öyünür və bu statusu ilə könüllərə hakim olmaq istəyir. Bir digəri bütün Orta Asiyada, nəinki Azərbaycanda, Azərbaycan, Türkmənistan, Qırğızistan, Özbəkistan, Qazaxıstan kimi ölkələrdən fırıldaqlıqları ilə məşhur olan, yəni hər yerdən qovulan abilərimizi təqlid etməklə könülləri fəth etmək istər və s. və ilaxır. Və heç biri düzgün bir şəkildə aqronomluğu ortaya qoymur. Heç biri, yəni heç bir tövsiyə riyazi tövsiyə deyil. Qubada hansısa aqronomun tövsiyəsini olduğu kimi Şəmkirə gətirmək aqronomluq deyil və yaxud da əksinə. Bütün bağlara eyni rasyonla yanaşmağa aqronomluq demək mümkündürsə, buyurun. Bu aqronomlar o da siz. Yəni, pul qazanmaqdırsa, inanın ki, hər gün nə qədər bağdan,
və ya taxıl, pambıq təsərrüfatlarından iş təklifləri gəlir. Mən sadəcə məsləhət verə bilirəm, işləmirəm. Hər gün nə qədər insana yox deyirəm. Pul qazanmaqdırsa tək günlük gələn zənglərdən az qazansam 2-3 min qazanaram. Allah'a şükür qazancımız gördüyümüz işlərə yetir, bu bəs edir. Mənim dərdim bugün ölkənin aqrar problemlərinin düzgün həllinin tapmasıdır. Və mən onsuz da yaxında köçəcəm ölkədən, öyleysə gedirəm. Yenə də Azərbaycan fermerinin yanındayım. Yenə də sizlər üçün paylaşacağım fikirlərimi, bölüşəcəm yenə sizlərlə. Ötən il Özbəkistanda oldum bütün ili, sizlər üçün əlimdən gələni paylaşdım. Söz yox ki, Özbəkistanda internet və sosial şəbəkə problemlidir. Konkret ciddi problemli. Cardiff elə deyil. Cardiffdə internet də pulsuza yaxındır yəni. Mən bəzilərinə mane olmasam, fermerləri qırmızı yalanların içində batırıb bitirərlər. Hər ilin yekununda mənə gələn fermerlər olur. Düşdükləri zərərləri ifadə edirlər. Vallahi inanmazsınız. Amma təəssüf ki, hər il 3-5 milyon arası aqronomlardan zərər çəkən fermerlər olur. Biri yarım milyon ziyana düşür. Bax bu il. Biri 100 min. Biri 200 min. 5 min, 3 minləri heç demirəm. Yəni konkret olaraq o pullu xidmət göstərən aqronomlardan zərər görənlər var. Pullu xidmət göstərən aqronomların məsləhətinə gələndə isə bu daha asan variant. Gəlirlər hansısa rayonda tutaq ki, taxıl əkilir. Biraz fokus göstərirlər. Ay torpaq analizi filan zırt pırt. Ondan sonra biraz analizləri o yana bu yana vərəqləyirlər. Heç nə anlamasalar da anlamış kimi görünüb hektara 150 kilogram amafos deyib gedirlər. Başqa bütün rayonlarda da eyni fokusları göstərirlər və axırda da eyni tövsiyəni verib gedirlər. Yəni 150 kilogram amafos. Və yaxud da başqa hər hansı əkin olur olsun. Cavab onsuz da standartdır. Sadəcə cavaba gəlmək yolları biraz müxtəlifdir. Yəni bu fokuslarda hardasa lazımlı şeylərdir. Ağıllı görsənmək üçün yaxşı şeylərdir. Bizə gələndə isə istər taxıl, istər pambıq, qarıqdalı, istər müxtəlif bağlar. Ötən il hansı fermer verdiyimiz məsləhətlərdən zərər görüb? Şükür Allaha ki, hələ zərər görən fermer görmədim. Ancaq təşəkkür eşitmişəm. Vallahi aqronomlarımı bu işlərə yönətsəm, yüzlərlə bağ müraciət edir bizə. Aylıq əmək haqqımın 100 mini keçər. İstədiyim bu deyil, istədiyim fermerin özünün maariflənməsidir. Fermer özü analizin əhəmiyyətini ciddi şəkildə anlayana qədər davam edəcəm. Ondan sonra fermerin heç bir aqronoma ehtiyacı qalmayacaq. Nə mənə, nə də başqasına. Yəni mən sizə söz verirəm, yaxın zamanda Azərbaycan fermeri aqronomu prosto icraçı kimi işə götürəcək. Əsas ağıl sahibləri özləri olacaq və çoxlarına da rast gəlirəm ki, faktiki elədir. Yəni bütün bunları eləyən səbəblər fırıldaqçıların onları boğaza yığmağının nəticəsidir. Yəni faktiki olaraq mən neçə dənə sahibkar tanıyıram ki, heç bir aqronoma ehtiyacı yoxdur konkret. Adam o qədər maariflənib. Yəni demək istədiyim gələcək ki, konkret olaraq aqronomlar icraçı olacaq. Mən də dəstək olacağam. Yəni nə var, nə yox, əlimdən gəldiyi qədər bütün fırıldaqlıqları mümkün qədər paylaşacağam. Sözüm yəni həqiqi, vicdanlı mütəxəssislərə deyil də, yəni hər halda indi bütün aqronomlar öz üstünə çəkməsin. Hər kəs özünə götürməsin sözümü. Yəni yaxşı mütəxəssislərimiz də çoxdur ölkədə. Allah hamısının canını sağ eləsin.